Bilirsiniz necə? Yəni normal izahı verilməlidir. Niyə görə? Çünki bir çox ölkələrdə pensiya yaşı artırılır və bəli, bütün ölkələrdə bu narazılıqla qarşılanır. Amma yenə də orada görsən ki, parlamentdə ciddi müzakirələr gedir. Qruplar bir-birlərini inandırırlar, deputatlar çıxışlar eləyirlər, ekspert qrupları danışırlar və bunun ətrafında bir ictimai müzakirə baş verir və əhalinin rəyi formalaşır və həmin qanunda müəyyən dəyişikliklər baş verə bilər. Turqut, salam, xoş gördük səni ikincidə. Mən istəyirəm biz söhbətimizə ilk öncə hər birimizin həyatına təsir edən bu siyasi, iqtisadi qərarların qəbul etmə prosesindən danışaq. Çünki bəzi hallarda hökumətlər və parlamentlər istisnasız hər kəsin həyatına təsir edə biləcək qaydalar, qanunlar müəyyən edirlər və təbii ki, belə olan halda bu qanunların, bu qərarların qəbul etmə prosesinin effektiv olması çox vacibdir. Çünki həm gələcəkdə bəzi problemlərin çıxmasının öncədən qarşısını almaq üçün həm müxtəlif maraq qruplarının fikirlərini nəzərə alınması baxımından, bu baxımdan soruşmaq istəyirdim ki, bu tip hər kəsin həyatına təsir edən qərarların qəbul etmə prosesi necə olmalıdır? Xoş gördük Fərid. Birinci ondan başlayım ki, bu demokratik və avtoritar rejimlərdə fərqli cür baş verir. Yəni normal prosedur nədir? Normal prosedur ondan ibarətdir ki, xalq parlamenti seçir, parlamentdə xalqın təmsilçiləri oturur və bu təmsilçilər müəyyən ya iqtidar partiyası, ya müxalifət partiyası, ya hər hansı bir ictimai qruplar, ya vətəndaşların petisiyaları vasitəsilə bir qanun layihəsi təklif olunur. O qanun layihəsi parlamentin komitə iclaslarında işlənilir, təkmil varianta gətirilir. Ondan sonra da parlamentin plenar iclasında müzakirə olunur və orada ya qəbul olunur, ya əlavə və düzəlişlər üçün göndərilir yenidən komitə iclaslarına, ya da rədd edilir. Yəni normal standart prosedur budur. Amma burada çox önəmli bir faktor var ki, onu mütləq nəzərə almaq lazımdır. Bu da lobbiçilikdir. Lobbiçilik, yəni tez-tez eşidirik Azərbaycanda da və birmənalı mənfi münasibət vardı o sözə qarşı və müəyyən qədər də haqlılıq var bu mənfi münasibətə. Çünki lobbiçilik deyəndə daha çox bunu nə ilə assosiasiya edirik? Bunu onunla assosiasiya edirik ki, böyük şirkətlər, böyük iqtisadi aktorlar, böyük korporasiyalar və yaxud hər hansı bir zəngin maraq qrupları bunlar öz əlaqələri vasitəsilə, parlamentdəki belə deyim də onların müttəfiqləri vasitəsilə onlara həmin bu adamlarının belə deyək, parlamentdə dəstəklədikləri adamlara verdiyi ianələr vasitəsilə müəyyən formalarda təsir eləyirlər, öz maraqlarının parlament səviyyəsində təmin olunmasını mümkün eləyirlər. Amma lobbiçilik deyəndə tək bu məsələnin neqativ tərəfini seçilməmiş şəxslərin, seçilməmiş böyük, zəngin iqtisadi aktorların siyasi prosesə, demokratik prosesə müdaxiləsi kimi tək elə başa düşməməliyik. Çünki lobbiçilik deyəndə həm də deyək ki, müstəqil vətəndaş cəmiyyəti qruplarının həmin bu deputatlarla, təmsilçilərlə görüşməyi də nəzərdə tutulur. Müxtəlif tutaq ki, hansısa spesifik mövzu üzrə qanun layihəsi təklif olunubsa və yaxud hansısa spesifik mövzu üzrə bir müzakirə varsa, həmin spesifik mövzunun mütəxəssisləri dəvət olunub, onlarla müzakirələr aparıla bilər. Və yaxud yəni bura tutaq ki, qərbdən danışırıqsa, qərb ölkələrindən, qərbin demokratik ölkələrindən danışırıqsa, tutaq ki, kilsə qrupları və s. yəni gənclər qrupları, ətraf mühitlə məşğul olan qruplar, bunlar hamısı lobbiçilik fəaliyyətinin bir hissəsi kimi görülə bilər. Ancaq təbii ki, bayaq da dediyim kimi, əsasən həmin bu lobbiçiliyi seçilməmiş şəxslərin demokratik prosesə müdaxiləsi kimi görünür. Məsələn, ən yaxşı nümunələrdən biri Amerikada NRA deyilən bir qurum var, National Rifle Association. Bu Milli Silah Assosiasiyası kimi tərcümə oluna bilər. Bu qurumun məqsədi nədir? Bildiyiniz kimi Amerikada vətəndaşların fərqli silahlanma hüququ var, silah əldə etmə hüququ var, saxlama hüququ var. Və son vaxtlar Amerikada bu
ictimai yerlərdə müxtəlif insanların silahdan istifadə edib, yəni məktəblərdə, əyləncə yerlərində, kilsələrdə, sinaqoqlarda və s. çox yerdə, məsələn Avstraliyada bu yaxınlarda müsəlman icmasına qarşı oxşar bir terror hücumu olmuşdu. Amerikada bu tez-tez baş verir son vaxtlar və bu tipli hadisələrdən sonra ictimaiyyət çox ciddi şəkildə narazılığını bildirir ki, məhz bizim bu silah hüquqlarımıza görə, köhnəlmiş silah hüquqlarımıza görə hal-hazırda Amerikada mütəmadi olaraq kütləvi belə qırğınlar baş verir və öz təmsilçilərini sövq eləyirlər ki, gəlin bu məsələni həll eləyək, bu qanunda dəyişikliklər həyata keçirdək və yaxud ümumiyyətlə silahlanma hüququnu ləğv eləyək. Amma məsələn dediyim həmin bu Milli Silah Assosiasiyası o qədər güclü bir lobbi qurumudur ki, və bir haşiyə çıxım. Lobbi qurumu nəyin əsasında güclü olur? Deyək ki, sən namizədliyi versən hər hansı bir partiyadan və bu namizədliyi verdiyin müddətdə sən çox ciddi maliyyə yığmalısan ki, Amerika kimi ölkədə və yaxud da hər hansı bir qərb demokratiyasında seçkidə uğur qazana biləsən, kampaniya apara biləsən və həmin bu qruplar iyanə verirlər, rəsmi şəkildə, şəffaf şəkildə iyanə verirlər və sabah bu təmsilçilər artıq parlamentdə oturandan sonra bilirlər ki, mən müəyyən qədər bu qrupun fikirlərini, mövqeyini nəzərə almalıyam ki, gələn dəfəki seçkilərdə yenə mənə dəstək olsunlar, yenə mənim kampaniyama iyanə versinlər. Və bu yolla məsələn həmin bu silahlanma qanununda radikal dəyişikliklərə imkan verilmir. Məsələn bu Amerika misalı üzərindən Amerikadan daha bir misal gətirə bilərik. Çünki lobbiçilik fəaliyyəti yəni ən ciddi baş verdiyi, ən çox adı çəkilən ölkə Amerikadır. Keçən il 2021-ci ildə 4 milyard dollara yaxın rəsmi olaraq vəsait xərclənib lobbiçilik üçün. Yəni kifayət qədər böyük təsiri var burada. O baxımdan o standart prosedur ki, var demokratiyalarda seçki olur, parlament seçilir, qanunlar komitələrdə baxılır, müzakirə olunur, ya rədd edilir, ya qəbul edilir. Bu standart demokratik prosedurdur. Amma real olaraq baxanda görürük ki, müxtəlif maraq qrupları, həm deyək ki, ictimai olaraq cəmiyyətin xeyrinə olan maraq qrupları var, cəmiyyətin zərərinə, öz xeyirlərinə fəaliyyət göstərən maraq qrupları var ki, onlar da müdaxilə eləyirlər və demokratik prosesdə demokratik prosesə müdaxilə edirlər, belə deyək. Avtoritar rejimlərdə bu biraz başqa cürdür. Avtoritar rejimlərdə mütləq əksər hallarda parlamentdə xalqın təmsilçiləri oturmur, çünki seçkilər azad və şəffaf keçirilmir. Və çox vaxt bu qərar qəbul etmə prosesi ya bir nəfər, ya çox kiçik bir qrupdan asılı qalır və bu qanunlar və qərarlar da yəni qəbul olunur, ondan sonra cəmiyyətə təqdim olunur ki, bax belə bir qanun çıxıbdır. Cəmiyyət fakt qarşısında qoyulur və ancaq reaksiya verə bilər də. Əvvəldən bu qanunla bağlı öz təkliflərini, öz iradlarını irəli sürmək imkanı olmur. Ən ideal misal məsələn hal-hazırda Rusiya-Ukrayna müharibəsidir. Ən son məsələn bura gələndə elə oxudum ki, Wall Street Journal-ın iddiasına görə Putini Ukraynadakı müharibəyə sövq edən şəxslərdən biri onun yaxın dostu milyarder Kovalchuk olub. Yəni Kovalchuk heç bir rəsmi vəzifəsi yoxdur, nazir deyil, deputat deyil, Təhlükəsizlik Şurasının üzvü deyil. Və belə görünür ki, Putini bu müharibəyə başlamağa çox ciddi, yəni on minlərlə insanın həyatına başa gələn bu addımı atmağa sövq eləyən şəxslərdən biri olub. Digər məlumatlara görə çox kiçik bu hərbiçilər və təhlükəsizlik qrupunun iştirakı ilə bu qərar verilib. Yəni məsələn normal prosedur nədir? Bu Rusiya Dumasından hansısa formada keçməlidir. Əvvəldən Rusiya Duması bu barədə bilməli idi. Elə bir şey olmayıbdı. Lobbiçilik varmı avtoritar ölkələrdə? Var, ancaq demokratiyalardan müəyyən qədər fərqlidir. Yəni demokratiyalarda lobbiçiliklə məşğul olan kimdir? Seçilməmiş, amma elitaların, siyasi iqtisadi elitaların üzvləri, onların maraqlarını qoruyan qruplar və şəxslərdir. Avtoritar ölkələrdə bu elitalar zaten çox vaxt parlamentdə olur. Ya birbaşa özləri, ya adamları vasitəsilə bu böyük iqtisadi aktyorlar parlamentdə təmsil olunurlar.
yəni nazir səviyyəsində təmsil olunurlar və s. O baxımdan onların onsuz da əvvəldən artıq bu qərar vermə prosesinə müdaxilə etmək imkanları olur. Sadəcə bu daha qeyri-şəffaf şəkildə baş verir və digər qrupların, tutaq ki, elitada təmsil olunmayan qrupların, tutaq ki, vətəndaş cəmiyyəti qrupları olsun, digər ictimai qruplar olsun, maraq qrupları olsun, onların kənardan bu elitaya müdaxilə edib də hansısa qərar vermə prosesinə təsir etmə imkanı kifayət qədər zəifdir. Turqut, biz danışdıq ki, bu demokratik və avtoritar rejimlərdə bu proses necə baş verir, amma bir maraqlı məqam da var. Məsələn, siyasətçilərin tez-tez işlətdiyi bir söz var bu böyük qərarlar qəbul etmə vaxtı ki, bu sosial sifariş idi, bu xalqın sifarişi idi və biz bu sifarişə əsaslanaraq bu ciddi qərarları qəbul etdik. Bu baxımdan sən qeyd elədin ki, bəs iri korporasiyaların belə alətləri var ki, onlar iyanələr və digər şəkildə və hətta bəzi hallarda bu korrupsiya ilə də bunu edə bilirlər, mənə gəlir. Bu qərar qəbul etmə prosesinə təsir edə bilirlər. Bəs bu biznes və kommersiya marağı olmayan təşəbbüs qrupları var. Məsəl üçün əlilliyi olan şəxslərin və yaxud hansı etnik qrupun ola bilər spesifik problemi var. Bəs bu cür qruplar, hansı ki, böyük nəhəng maliyyə imkanları yoxdur, onların bu sosial sifarişi yaratmaq üçün hansı alətləri var və bunlar öz problemlərini necə hökumətin gündəminə gətirə bilərlər? Bu da biraz ölkədən ölkəyə dəyişir, amma ümumi bir çərçivə var da, belə deyək. Yəni birincisi, nə qədər klişe səslənsə də, ən ideal yol, bunun ən stabil yolu öz yəni cəmiyyət olaraq, hansısa bir ictimai qrup olaraq, şəxslər olaraq öz marağını elitaya çatdırmaq üçün, yəni siyasi prosesdə yansıtmanı təmin etmək üçün ən sadə və stabil yol seçkidir. Yəni bir namizəd var, sənin dairən üzrə, əgər majoritar seçkidirsə deyək, sənin dairən üzrə namizəd var və sənin vətəndaş olaraq dərdlərin var, maraqların var. Və sən görəndə ki, tutaq ki, X namizəd sənin dərdlərini və maraqlarını onunla bağlı nəsə bir iş görmək istəyən şəxsdirsə, ona səs verirsən və o artıq sənin orada belə deyək, təmsilçi nümayəndən olur və bu təmsilçi nümayəndə sənin istəklərini, sənin maraqlarını, söz verdiyi şeyləri həyata keçirtmirsə, sən birincisi ona təzyiq eləyə bilərsən. Çünki sənin təmsilçindir. Və yaxud növbəti seçkidə onu seçməyə bilərsən. Bu bunun ən rahat yolu. Bəs o maraq qrupu seçkinin nəticələrinə təsir edəcək qədər çox deyilsə sayı? Hansı maraq qrupundan söhbət gedir? Hə, ictimai maraqda, kommersiya maraqları olmayan. Çox deyilsə, bunun artıq metodları həm avtoritar, həm demokratik ölkələrdə yuxarı-aşağı eynidir. Nə baxımdan eynidir? Təbii demokratik ölkələrdə bu metodlardan istifadə etmək daha azaddır. Tutaq ki, həbs təhlükəsi ya yoxdur, ya çox azdır. Ancaq bir sıra fəaliyyətlərdə bir deyim. Məsələn, ən sadəsi ilk ağla gələn petisiya. Petisiya bir çox ölkələrdə qanunla təyin olunub ki, müəyyən qədər imza toplanılırsa, parlament bu təklifə baxmağa məcburdur. Azərbaycanda da belədir. 40 min imza toplanılırsa, parlament buna baxmağa məcburdur, amma çox vaxt görürük ki, yola verirlər də, hətta çox nadir təşəbbüslərdə ümumiyyətlə parlamentə gedib çıxır. Və yaxud mətbuat vasitəsilə, yəni hələ də ən güclü təsir qüvvələrindən biri, ən güclü qüvvələrdən biri demokratik prosesdə mətbuatdır. Mətbuat vasitəsilə parlamentlərə, təmsilçilərə ciddi şəkildə təzyiq eləmək mümkündür. Təbii ki, kütləvi nümayişlər vasitəsilə, hər hansı bir spesifik peşə fəaliyyəti ilə bağlıdırsa bu, hər hansı bir spesifik iş qrupu ilə bağlıdırsa ki, deyək ki, onlar əlavə nəsə müavinətlər istəyirlər və yaxud əlavə, yəni ən sadə maaş artımından tutmuş tətil hüququna qədər müxtəlif şeylər tələb eləyirlərsə, həmkarlar təşkilatların təşkil etdiyi tətillər ola bilər. Hansısa digər ictimai qrupların müxtəlif formalarda öz təmsilçilərinə və parlamentə, Nazirlər Kabinetinə, prezidentə müxtəlif formalarda bu cür təzyiq eləyə bilərlər ki, bunun deyim ki, ideal bir metodu var ki, bir sehirli çubuq çıxardaq bunu eləyək. Yox.
Bu çox vaxt müxtəlif faktorların üst-üstə gəlib də kritik massaya çatması səbəbindən mümkün olur. Ancaq çox vaxtı da təəssüf ki, ictimai qruplar nəyisə tələb eləyəndə, əgər bu cəmiyyətin ümumi maraqlarının və diqqətinin çox da cəlb eləmirsə, o zaman onlar çox parlamentlər tərəfindən də, nazirlər tərəfindən də, təmsilçilər tərəfindən də diqqətə alınmır, rədd olunur. Burada maraqlı məqamlardan biri də odur ki, yəni daha çox demokratik ölkələrdə görülür yenə də. Tutaq ki, bir ərazinin, bir ştatın ya bir dairənin təmsilçisi, deyək ki, bu dairə ərazi olaraq sənaye dairəsidir və yaxud da hasilatla məşğuldur. Digər tərəfdən çox güclü yaşıllar hərəkatı var və çox güclü deyək ki, ətraf mühiti qorumanın tərəfdarı olan qruplar var. Burada artıq iki maraq qrupunun toqquşması yaranır. Bir tərəfdən həmin dairədə bu təmsilçiyə səs verən insanlar böyük əksəriyyəti ya özləri ya ailələri həmin bu sənayedə çalışırlar. Yəni bunların iş yeridir, bundan öz yaşayışlarını təmin edir. O bir tərəfdən yaşıllar, ətraf mühitin qorunmasının dəstəkçiləri tələb edirlər ki, deyək ki, hər hansı bir zavod bağlansın, hər hansı bir sənaye bağlansın və yaxud ora hər hansı bir əlavə qadağalar gətirilsin. Bununla bağlı toqquşmalar ola bilər və burada artıq hansı maraq qrupunun qazanacağı çox faktorlardan asılı olur. Həm hansına daha çox ictimai dəstək var, həm hansının arxasında daha böyük kampaniya qurulur, həm hansının arxasında daha böyük maddi dəstək, tutaq ki, böyük iqtisadi aktorların dəstəyi var. Hakimiyyətdə olan partiya sol yönümlüdür, sağ yönümlüdür, yaşıllar yönümlüdür, biznes yönümlüdür nədir? Onlardan da asılıdır. Yəni bu baxımdan qısaca sizin sualınıza cavab versək, konkret bir fəaliyyət növü yoxdur ki, öz maraqlarını, sosial sifarişi yuxarılara çatdırasa, müxtəlif yollarla çatdırmaq mümkündür. Ən açar məsələ təşkilatlanmaqdır. Yəni qruplar formasında təşkilatlanırlar, sosial şəbəkələrdə, real həyatda, məsələn, qərb demokratiyalarında yenə onları misal gətirirəm. Şəhər town hall meetings deyilən bir anlayış var da, belə deyək, şəhər görüşlərimi deyək, meriya görüşlərimi hansısa formada. Yəni şəhər cəmaəti gəlirlər, öz dərdlərini ictimai şəkildə kameralar qarşısında deputata deyirlər, onu tənqid edirlər, deyirlər bəs sən filan vaxtı filan sözü vermişdin, onu eləmirsən. Bu yollardan onları hərəkətə gəlməyə, tam onların istədikləri də olmasa, ən azı müxtəlif onların xeyrinə addımlar atmağa sövq eləmək mümkündür. Yəni bir tərəfdən həm bu prosesi effektiv qurmaq üçün mətbuat azadlığı vacibdir, digər tərəfdən seçki institutunun effektiv olması vacibdir və digər tərəfdən sonuncu qeyd etdiyim vacib məqam yerli demokratiyalardır. Yəni yerli özünü idarə etmənin səlahiyyətlərinin çox olması bu prosesə təsir edə bilər. Çünki biz əsasən parlament üzərindən danışdım mən, amma həm də bunun bələdiyyə tərəfi də var axı. Azərbaycanda bələdiyyələr əhəmiyyətsiz təəssüf ki, quruma çevrildiyinə görə heç danışmırıq o barədə, ağlımıza heç gəlmir. Amma Qərb ölkələrində bələdiyyələrin yerli idarəçiliyin çox ciddi rolu var və eyni prosesi daha kiçik miqyasda biz bələdiyyələr səviyyəsində görə bilirik və o dediyimiz yerli təşkilatlanma onsuz da bütün əgər böyük təşkilatlanmalardan söhbət gedirsə, bunun nüvəyi özəyi mütləq yerli təşkilatlanma olmalıdır ki, yerlərdə müəyyən sənin bir gücün olsun, bir təsir qüvvən olsun ki, sən sonradan böyüyüb daha böyük miqyasda təsir edə biləsən. Elə mən istəyirdim növbəti sualı konkret Azərbaycan təcrübəsində müzakirə edək. Azərbaycanda da tez-tez ciddi qərarlar qəbul edilir, amma mənim müşahidəm budur ki, mən ümumiyyətlə parlamentdə hansısa qanun layihəsinin keçmədiyini xatırlamıram. Hətta vəziyyət o həddədir ki, bir il və ya maksimum 2 il öncə əlilliyin müəyyən edilməsi ilə bağlı dəyişikliklər olmuşdu və bu ictimaiyyətdə geniş narazılıqlara, müzakirələrə səbəb olmuşdu. Həmin qanun parlamentdə səs verməyə qoyulanda 10-11 əleyhinə səs var idi və bu Azərbaycan mediasında çox böyük gündəm olmuşdu ki, 10 nəfər hansısa qanunun əleyhinə səs verib. Bu baxımdan Azərbaycanda bu ciddi qərarların qəbul etmə prosesi, yəni bu həm iqtisadi, həm sosial, həm siyasi ola bilər. Ümumiyyətlə hansı vəziyyətdədir və hazırki vəziyyət bizim gündəlik yaşayışımızla, iqtisadi, sosial vəziyyətimizə hansı təsirlər edir konkret? Yəni biz bunu fərqli qursaydıq, biz indi yaşadığımız hansı problemlərdən qurtula bilərdik?
Təəssüf ki, Azərbaycan avtoritar rejim olduğuna görə, yəni digər avtoritar rejimlərdə bu özünü necə yansıdırsa, oxşar şəkildə yansıdır. Çox kiçik bir qrupun hakimiyyətə çıxışı var, belə deyək, qərar verməyə, qanunların qəbul edilməsinə çıxışı var. Və çox vaxt nəsə bir qanun qəbul edilir, qərar qəbul edilir və cəmiyyət hamı fakt qarşısında qalır. Məsələn, ən ideal nümunəsi Tarif Şurasının mütəmadi qəbul etdiyi qərarlardır. Biz səhər oyanırıq ki, işığın pulu qalxdı. Yəni bu formada yansıyır və təbii ki, cəmiyyətin rəyi nəzərə alınmadığına görə, eyni zamanda müxalifətin rəyi nəzərə alınmadığı. Çünki müxalifət həm də müəyyən bir qrupun təmsilçisidir. Axı əhalinin müəyyən bir qrupunun, müəyyən kütləsinin təmsilçisidir. Onun rəyləri nəzərə alınmayanda istər-istəməz yəni xalqın ümumi maraqları nəzərə alınmamış olur. Bu hansı problemlərə gətirib çıxardır? Bu bir çox problemlərə gətirib çıxardır. Yəni Azərbaycanda olan problemlərin kökünün hamısı ora gedib çıxır ki, qərar vermədə, qanun qəbul edilməsində cəmiyyətin geniş kütlələri iştirak eləmirlər. Çox kiçik bir qrup iştirak eləyir. Və bu həm bir tərəfdən cəmiyyət passivləşir, cəmiyyət və bu tək özünü siyasətdə yansıtmır, ümumiyyətlə müxtəlif mövzularda təşəbbüs göstərməyə meylli olmur insanlar. Hökumətlə cəmiyyət arasında geri dönüş əlaqəsi yoxdur. Yəni məsələn birbaşa geri dönüş əlaqəsi yoxdur. Deyək, normalda necə olur? Hökumət bir qərar qəbul edir, növbəti seçkilərdə məhz bu qərara görə onlar səs itirirlər və bu onlara dərs olur ki, biz gərək bunu belə eləməzdik, bu qanunu qəbul eləməzdik ya da başqa cür qəbul eləyərdik. Bax indi populyarlığımız düşdü, parlamentdə geri itirdik. İndi bu başqa formada işləyir də. Nəsə qərar qəbul olunur sosial şəbəkələrdə, yalnız orada insanlar danışırlar. Təəssüf ki, orada danışır və hökumət görür ki, hə, tamam, burada tam bizim istədiyimiz kimi olmaya bilər, müəyyən şeyləri nəzərə almalıyıq. Məsələn, ən son siyasi partiyalar haqqında yeni qanunun qəbul olunması ilə bağlı müzakirələr onu göstərdi ki, indi bilmirəm buna ictimai narazılıqmı demək olar və yaxud da siyasi partiyaların narazılığı, amma hər halda bu qanun heç də ideal hala gətirilmədi, amma müəyyən ən belə sərt qaydalar 10 minlə bağlı, 10 min üzvün olması ilə bağlı və s. ilə bağlı ən sərt müddəalar çıxarıldı. Amma dediyim kimi də bu normal institusionallaşmış bir proses formasında olsa, mexanizm formasında olsa, bu geri dönüş prosesi, cəmiyyətin rəyinin həqiqətən də bir təsirinin, bir rolunun olması bütün sahələrdə daha müsbət situasiya yaranar. Çünki indiki situasiyada çox kiçik bir qrupun və bu qrupun ətrafında olan maraq qruplarının, güclü iqtisadi aktorların və s.'nin əsasən maraqları nəzərə alınır, geniş xalq kütlələrinin maraqları nəzərə alınmır. Hətta nəzəri olaraq desək ki də müəyyən qərarlar məntiqli qərarlardır və hər hansı bir demokratik parlamentdə də oxşar qanunlar qəbul ediləcəkdir. Əhalinin ümumiyyətlə bu institutda inamının olmadığına görə fikirləşirlər ki, aha, burada yəqin ki, yenə indi üzdən görünür ki, yaxşıdır, amma yenə yəqin ki, gizlicə bizim əleyhimizə bir şey çıxartmaq istəyirlər. Və yaxud da ki, pensiya ilə bağlı qanun qəbul olunur və bunun bilirsiniz necə, yəni normal izahı verilməlidir ki, niyə görə? Çünki bir çox ölkələrdə pensiya yaşı artırılır və bəli, bütün ölkələrdə bu narazılıqla qarşılanır. Amma yenə də orada görsən ki, parlamentdə ciddi müzakirələr gedir. Qruplar bir-birlərini inandırırlar, deputatlar çıxışlar eləyirlər, ekspert qrupları danışırlar və bunun ətrafında bir ictimai müzakirə baş verir və əhalinin rəyi formalaşır və həmin qanunda müəyyən dəyişikliklər baş verə bilər. Bizdə amma bir çox vaxtı, yəni qanun artıq təklif edilir. Təklif ediləndən çox qısa müddət sonra da 99%, bəlkə də 100% halda bu qanun qəbul olunur. Amma heç bir formada ictimai müzakirədən keçirilmədiyinə görə, hətta dediyim kimi qanun məntiqli olsa belə insanlar fikirləşirlər ki, bu bizim əleyhimizədir. Yəni
bir detallara varmaq mümkündür, amma iqtisadiyyatdan tutmuş təhsilə qədər, təhsildən tutmuş səhiyyəyə qədər, səhiyyədən tutmuş digər müxtəlif sahələrə qədər prosesin demokratik olmaması, yəni qayıdırıq seçki məsələsinə, seçkilərin şəffaf keçirilməməsi Azərbaycanda insanların həyatına müxtəlif formalarda təsir edir, özü çox ciddi təsir göstərir. Bu ictimai siyasi proseslərin qərar qəbul etmə prosesinin ən vacib aktorlarından biri də gənclərdir. Çünki bir çox ölkələrdə gənclərin təşəbbüskarlığı, aktiv fəaliyyəti bir xeyli problemin həll olmasına və ya ən azı gündəmə gəlməsinə kömək edə bilər. Bu baxımdan növbəti sualı gənclər siyasəti ilə bağlı vermək istərdim ki, gənclərin öz potensialını gerçəkləşdirilməsi baxımından hökumət və gənclər arasında bu siyasət necə qurulmalıdır? Yəni mən burada sırf siyasi təşkilatlanmış gənclər yox, ümumiyyətlə hər hansı bir sahədə fəaliyyət göstərən gəncləri nəzərdə tuturam. Burada əsas mənə elə gəlir ki, iki faktordan asılıdır bu hökumət gənclər münasibəti. Birinci faktor ondan ibarətdir ki, gənclərə azadlıq tanınmalıdır. Ümumiyyətlə tək gənclərə yox, ölkədə azad mühit olmalıdır. Bilirəm, bu da biraz klişeyə çevrilib, çox deyilir, amma bunu çox ciddi belə deyim də, olmayanda çox ciddi nəticələri görürük, olanda da çox ciddi nəticələrini görürük. Azad mühitin olmaması ona gətirib çıxardır ki, gənclər özlərini ifadə edə bilmirlər. Gənclər təşəbbüskar olmurlar, gənclər müxtəlif cəzalardan qorxurlar və nəticədə gənclər fəal olmurlar və o gəncliyin ki verdiyi enerji var, ondan cəmiyyət olaraq, dövlət olaraq yararlana bilmirik. Əksinə azad olanda gənclər təşəbbüskar olurlar, gənclər daha kreativ olurlar. Gənclər müxtəlif təşəbbüslərə daha rahat gedirlər. Çünki bunların səbəbsiz yerə cəzalanmaq qorxusu yoxdur. Bunların səhv eləmək qorxusu burdakı qədər deyil də, belə deyək də. Azərbaycanda istənilən səhv, istənilən yox, amma bəzi səhvlər sənin həyatında çox əhəmiyyətli rol oynaya bilər də, sənin həyatına bir dəfəlik təsir göstərə bilər. Birinci tərəfi azad mühitin yaranmasıdır ki, gənclər təşəbbüskar olsun, müəyyən işlər ortaya qoymağa həvəsli olsunlar, maraqlı olsunlar. İkinci məsələ təhsildir. Mən təhsil eksperti deyiləm, amma aydındır ki, gənclərin potensialının reallaşması baxımından təhsil ən ümdə faktordur. Hansı formada bizim təhsil sistemimizdə dəyişiklik baş verə bilər ki, gənclər daha təşəbbüskar olsunlar? Birincisi, bu əzbərçilik sistemindən araşdırma sisteminə keçirilməlidir. Bizdə hələ də təəssüf ki, təhsil sistemi əzbərçiliyi üzərində qurulubdur. Onun əvəzinə tənqidi düşüncənin inkişafı, araşdırma bacarıqlarının inkişaf elətdirilməsi, akademik yazı bacarıqlarının gücləndirilməsi və yaxud kreativ sahələrə marağı olan gənclərin özlərini ifadə etməsi üçün şəraitin yaranması. Mən mütləq nə olursa olsun diplom almalıyam, mənim uşağım nə olursa olsun diplom almalıdır təfəkküründən çıxıb gənclərə biraz azadlıq tanımaq məsələsinin olması. Bu yaxınlarda Əkinçidə bununla bağlı bir videoya baxmışdım, ekspert danışırdı. Ekspert orada deməli ali təhsildə yəni ali təhsil almış gənclərin sonra iş tapa bilməməsi barədə danışır. Bunun da səbəbi ondan ibarətdir ki, ali təhsil üçün olan yerlər real bazar tələbləri ilə üst-üstə düşmür. Və universitetlər, Təhsil Nazirliyi elə bir situasiya yaratmalıdır ki, universitetlərin təklif elədiyi yerlər real bazara uyğun olsun və universiteti bitirən şəxslər, ali təhsil alan şəxslər öz sahələri üzrə tam 100% mümkün olmasa da əsasən işlə təmin edilsinlər. Bundan əlavə mütləq onu vurğulamaq istəyirəm, peşə təhsilinə ciddi dəstək göstərilməlidir. Çünki yenə deyirəm də, yəni elə bir şey yoxdur ki, mütləq hamı universitet oxumalıdır. Kifayət qədər müqayisəni qərb cəmiyyətləri ilə eləyirik, çünki daha inkişaf eləmiş, daha rifah səviyyəsi daha yüksək olan cəmiyyətlərdir. Peşə təhsilinə çox ciddi diqqət yetirilir və insanlar konkret bir peşəni götürürlər, orada yüksək səviyyədə peşəkarlaşırlar və
özlərinin, ailələrinin çox ciddi şəkildə rifahını təmin edirlər. Bu da faktorlardan biridir. Yəni bir tərəfdən azadlıq mühitinin yaranması, o bir tərəfdən təhsilin inkişaf etdirilməsi, təhsil sahəsində ciddi islahatların, köklü islahatların aparılması gənclərin daha təşəbbüskar olması üçün ilkin şərtləri yaradır. Mən demirəm ki, bütün məsələləri həll edəcəm, amma ilkin şərtlər yaradır. İndi məsələn bir çox vaxtlar görürük ki, gənclər təhsil sisteminin hesabında deyil, ümumi Azərbaycandakı vəziyyətin hesabında deyil, ona rəğmən inkişaf eləyirlər, ortaya nəsə qoyurlar, təşəbbüslər qoyurlar. Amma bu iki faktoru təmin eləsək, ilkin minimal bir mühit yarada bilərik. Çox sağ ol maraqlı söhbət üçün Turqay, çox təşəkkür edirəm. Thank you.